Salam, hoş gördük. Yeniden sizinle həmişə olduğu kimi mənəm. Həkim, psixoterapiv, yalan üzrə ekspert, bədən dili üzrə mütəxəssis Elnar Rəhimov Tambovski. Bugünkü mövzumu biraz özümün agresivliyinə ayırmaq istəyirəm. Yəni, bəzi insanlar, məsələn, deyir ki, sən çox agresiv cavab verirsən. Yəni, haqlıdırlar. Yəni, buna bir çox səbəblər var. Yəni, əsas bir səbəbi, deyək ki, misal gətirmək istəyirəm. Ümumiyyətlə, insan yaşadığı həyatda adətən 90% hallarda yalnız bir iş kimliyinə sahib olur. Yəni kimsi yalnızca həkimdir, deyək ki, kimsi yalnızca psixoloqdur, kimsi yalnızca polisdir və yaxud da hansısa bir sosial işçidir. Çox nadir hallarda olur ki, insan iki və daha artıq iş kimliyində çıxış edir. Təbii ki, hər bir iş kimliyinin özünün bilik və bacarıqları və nümayiş elətdirdiyi davranışlar seriyası var. Məsələn, təbii ki, polisin danışığındakı qətiyyətlə bir pedagogun danışığındakı qətiyyət eyni olmayacaq və yaxud da hakimin danışığı eyni olmayacaq. Yəni bunlar istər-istəməz fərqli-fərqli şeylərdir. Deyək ki, psixoloq məsələn, psixoterapevt, yəni mənim bu kimliyim, məsələn, özündə etiva eləyir, deyək ki, insanları anlamaq, yəni insanlara deyək ki, mərhəmət etmək, onları dardan xilas eləmək, çətinliklərin öhdəsindən gəlməkdə kömək eləmək, yəni bir sözlə onların hiss etdiklərini anlamağa çalışmaq. Yəni bu kimlik mənə imkan verir ki, çox mərhəmətli olum. Amma idmançı kimliyi var. İdmançı kimliyin özünün xüsusi komponentləri var. Bunlardan birincisi aqressiyadır. Aqressiya yəni nədir? Yəni yüksək ego ilə əlaqədardır. Yəni ki, belə bir şey var ki, sən kimsən ki, mənə bu sözü deyirsən. Yəni İdmançıların adətən özləri haqqında deyək ki, fikirləri yüksək olur. Bu faktdır. Çünki elə olmasa sən rəqabətə, yarışa girişə bilmərsən, yarışda öz sözünü deyə bilmərsən. Məsələn, biz peşəkar ringlərdə görürük ki, məsələn, iki idmançı hətta ringdən qabaq bir-biri ilə necə çarpışmağa başlayır. Yəni birincisi aqressiya, egonun yüksəkliyi, eyni zamanda müəyyən dərəcədə təkəbbür. Hansı ki bu əsas komponentlərdən biridir. Burada təbii ki, söhbət ondan getmir ki, yəni sən əsəbləşdin, qəzəbləndin, kimsə gedib vurmalsan, kimsə gedib inciməlsən və yaxud da nəyəsə məcbur eləməlsən. Xeyr, qətiyyən. Bu sadəcə bu kimliyin bir tərkib hissəsidir. Təbii ki, hər bir kimlik də insanda yəni, müəyyən davranışlar seriyası yarada bilir və iki və daha artıq kimliyi də idarə eləmək o qədər asan olmur. Yəni, insan istər-istəməz elə bir ki, şablon geyinir. Elə bir ki, psixoloq kimliyini giyinəndə avtomatik olaraq idmançı kimliyi saf dışı buraxılır. Yəni, ondan xəbərsiz olur. İdmançı kimliyi gələndə psixoloq kimliyinlə istər-istəməz insan uzaqlaşır. Təbii ki, bəzən mən kommentlərdə bu təhqir yazan insanlar var ya da sən bilirsən ki, yəni bilə-bilə bilirəm ki, yəni, bu haqsız yola bu şey, haqsız yerə bu şeyləri deyirlər də. O zaman təbii ki, nədir? Digər egoist kimlik aktivləşir. Ona görə cavablar da bəzən agresiv ola bilir. Yəni, kimisə bilmədən xətrinə dəymişəmsə, həqiqətən də mən üzr istəyirəm və bunu həmişə deyirəm. Üzr istəmək günah deyil. İnsan elədiyi səhvlərə görə üzr istəməlidir. Amma təbii ki, bunlar bəzən məndən asılı olmur. Çünki iki bir-birindən belə götürəndə fərqli sahələrin kimliklərini mən nə edirəm bir əldə tuturam. Yenə məsələn polis olsaydı və onunla idmançı kimliyi komponentləri bir-birinə yaxındır. Yəni egoizm, müəyyən dərəcədə ciddilik, sərtlik. Yəni bu tip sahəsi ilə bu idman sahəsi, yəni daha doğrusu ağır idmandan söhbət gedir. Yəni mənim məşğulluğum boksdur deyək ki, ağırlıq qaldırmadır. Onlar bir-birindən daban-dabana əslində ziddir. Məsələn, mən adi bədən tərbiyəsi ilə, gimnastika ilə, üzgüçülüyü ilə məşğul olsaydım, bu hardasa nədir? Psixologiya tip sahəsinin komponentinə yaxın idi. Elə ona görə də, yəni məndə bu, yəni eniş çıxışlar olur. Hansı ki, bu normaldır. İnsan ki bir kimliyə girdi, tamamilə onun xüsusiyyətlərini nümayiş elətdirir. Məsələn, adi bir misal göstərim sizə heyvanlardan. Deyək ki, dişi pişikdir. Siz onun arxasınca qaçın, onu vurmağa çalışın, o həmin anda qaçacaq. Deyək ki, o pişiyin balaları var, dişi pişiyin. Aha, balalarına toxunmağa çalışın, orada artıq sizə cırmaq atacaq, qorxmazlıq nümayiş elətdirəcək. Çünki niyə görə?
Qadın zərifdir, qadın kimliyi başqadır, ana isə çox güclüdür və qüvvətlidir, kobuddur və qoruyucudur. Görürsünüz, bunlar ayrı-ayrı komponentlərdirlər. Hər bir kimliyin özünün komponenti olur. Yəni, bu insanların bu sualına cavab olaraq da, mən ona görə bəzən agresiv oluram ki, mən iki kimliyi əldə tuturam. Bu, yəni, mənim idmançı kimliyindən gələn xüsusiyyətlərdən biridir. Diqqətinizə görə sağ olun. Bu qədər.